Azərbaycan Respublikasının yeganə qalib respublika olan Azərbaycanın prezident İlham Əliyevin, yeganə qalib prezident İlham Əliyevin Şuşada, bax bugünkü forumda bəşəriyyətə yeni tarixi dönəm üçün müraciəti və səslənişi. Böyük məmnuniyyət və məsuliyyətlə bu səslənişə, bu müraciətə qulaq asacağım və bütün burada iştirak edən həmkarlarımdan, qonaqlarımızdan da xahiş edəcəm ki, bu müraciətin yayılmasında ən yaxından iştirak eləsinlər. Təşəkkür edirəm. Sağ olun. Mir Şahin, xoş sözlərinizə görə təşəkkür edirəm. Sözün düzü bəşəriyyətə müraciət etmək bir qədər təkəbbürlü olar mənim tərəfimdən. Mən bildiyiniz kimi həmişə çalışmışam ki, təvəzzükarlığımı itirməyim. Baxmayaraq ki, artıq 23 ilə yaxındır ki, bu kürsüdəyəm. Və bu illər ərzində Azərbaycan hardan haraya gəlib, xalqımız da yaxşı bilir, siz də bəlkə də hamıdan yaxşı bilirsiniz. Çünki siz müasir Azərbaycan tarixini bəlkə də ən dərindən və yaxından bilən şəxslərdən birisiniz. Ta 90-cı illərin əvvəllərindən, bəlkə də ondan da qabaq, bütün bizim ağrılı dövrlərimiz sizin gözünüzün önündən keçib və 1-ci Qarabağ müharibəsini işıqlandırmışsınız, 2-ci Qarabağ müharibəsini işıqlandırmışsınız. Ona görə bu tarixi, yenə də deyirəm, Azərbaycanda sizin qədər bilən və Azərbaycan ictimaiyyətinə və dünyaya çatdıran bəlkə də ikinci şəxs çətin ki tapılsın.